bu çok çətin bir durumda bu sahada. Rəhsət heyəti 3 gün sərasər bu məsələlərin hər tərəfini müzakirə etdi. Biz yenə deyirəm, biz bütün seçkilərdə iştirak edən tərəflər, siyasi partiyalar səslənir, kimin imkanları iştirak etsin seçkilərdə. Bu seçkilərdə ümumi partiyası olaraq bu texniki nədənlər vasitəsilə iştirak edə bilməyəcək. Biz baykot əhvalı ruhiyyəmizdən irəli gəlir, nədən irəli gəlir, amma biz bayaq dedim, üzvlərimizin təşkilat olaraq fərdi hüquqlarını, siyasi hüquqlarını partiyaya verdiklərinə baxmayaraq o hüquqlarından belə pozmadığımıza və yaxud da onların o hüquqlarına girmədiyimizə görə heç kimin Azərbaycan vətəndaşının konstitusiyon hüququna da girmək istəmir. Kimisə iştirak etmə, kim iştirak edir satqındır, etməyən qəhrəmandır. Bizim bu tipli yanaşmalarımız yoxdur. Hər bir təşkilat, hər bir dönəmdə özünün cəmiyyətin xeyrini çox doğru, dürüst aydınlaşdıra bilir. Öz üçün, təşkilat üçün. Hər kəs də təşkilatının durumunu bilir. Bugün də bilirəm ki, aşağı yuxarı ağır olsa bugünkü vəziyyət, biz Azərbaycanda mövcud təşkilatlar içərisində imza toplama və təbliğat kampaniyasını heç kim bizim qədər sürətli və uğurlu apara bilməz. Bu bir mənalıdır, bunu hər kəs bilir. Lakin seçki təkcə bundan ibarət deyil. Seçki həm də bir əhval ruhiyyədir, nə dərəcədə psixoloji cəhətdən hazırdır, insanlar hansı proseslərə gedə bilər, hansı dönəmdir, filandır və s. Və ən başlıcası yenə dedim nizamnamədə hüquq bizə bunu təəssüf ki, imkan verir. Və biz buna görə də heç bir təşkilatı seçkidə iştirak etdiyinə görə qınamırıq. Heç bir təşkilatı seçkinin baykot etdiyinə görə qınamırıq. Hər kəs aşağı yuxarı Azərbaycana xeyir vermək istəyir. Hər kəs çalışır ki, öz fəaliyyətindən Azərbaycana xeyir versin. Və onlar xeyri bunda görürlər, bu prosesin içərisində bunda görürlər. Lakin Azərbaycan müxalifətinə, Azərbaycan siyasi cəhətlərinə aktiv kəsimlə müraciət edirik. Bu seçki bütün proseslərin başlanıcıdır. Əgər hakimiyyət üçün xaricdənmi, daxildənmi və yaxud da bizim bilməliyimiz hər hansı bir təhlükələr olmasaydı, bu seçki heç zaman irəli çəkilməzdi. Heç bir halda. İrəli çəkilibsə, demək, ölkəni gözləyə bilən hər hansı bir kataklizmdir. Biz Ümid Partisi olaraq barış və diyalogun tərəfdarı olmuş. Biz hakimiyyətə səslənmiş. Azərbaycan dövləti və dövlətçiliyi üçün, Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı üçün, onun maraqları üçün hər hansı bir təhlükə varsa, bu cəmiyyətdən açıq bölünməli, bölüşdürülməli, siyasi institutlarla müzakirə olunmalı, siyasi institutlarla birgə qərar qəbul olunmalı və bu xarici təhlükənin dövlət və dövlət maraqları naminə birgə əngəlləmək sizin boynunuzun borcu olduğu kimi bizim də boynumuzun borcudur. O məsuliyyəti üzərimizə götürməyə hazırım. Sizinlə birlikdə. Azərbaycan müharibəsi. İqtidar bu proseslərin ixtiyarında olan məsələlərin, onu gözləyən, dövləti gözləyən təhlükələrin qarşısını almayaraq, biraz da naşınız və yaxud da təşəkkür göstərərək müxalifətlə diyaloqa gəlməyəcəksə, bu məmləkəti, bu ölkəni xilas etmək yenə bizim görəvimizdir. Bu ölkəni xilas etmək, bu ölkənin vətəndaşlarına sahib çıxmaq, bu ölkənin problemlərinə sahib çıxmaq bizim boynumuzun borcudur. Zəhmət olmasa, rica edirəm, lütfən hər kəs o içindəki kini, küdurəti mənə, digərlərlə münasibəti kənara qoyub, bir masa arxasında əyləşib müzakirəyə çıxarlar. Nə gözləyir bu ölkə? Bu ölkə hara gedir? Və belə olacağı təqdirdə biz nə etməliyik, nə edəcəyik, strateji planımız nədir, Azərbaycan bu məsələlərdən necə qurtulacaq? Bunu da həll etmək müxalifətin görəvidir. Bizim görəvimizdir onlardan bir şey. Onlara da səslənir ki, bu məsələləri bir gəlindir. Mən heç kimdən çay içməyə, yemək yeməyə getmək niyyətim yoxdur. Xoşum da gəlməyəndə nə çay içməyə, nə yemək yeməyə dəvət edilmək. Amma Azərbaycan problemlərini müzakirə etmək üçün kim hara çağırırsa getməyə hazırım. Kim harada müzakirə edəcəksə onun qapısına gəlməyə hazırım. Heç kimdən, heç bir şeydən çəkinmirəm. Azərbaycanda bu xalq əzilirsə, bu xalq diz üstə
üstə düşürsə, problemləri varsa, sınırsa, qırılırsa, bir liderin mən qırılmadım, mən sınmadım deməyə haqqı yoxdur. Çünki mənim bütün fəaliyyətim Azərbaycan seçicisinin, Azərbaycan vətəndaşının, Azərbaycan insanının dimdik ayaqda durması, güvənli cəmiyyətdə yaşaması üçündür. O sınıbsa, mən sınmamışamsa qəbahət məndədir. Onun müqabilində sınmağa da, əyilməyə də hər bir şey hazıram. Yetər ki, Azərbaycan insanı güvəndə, Azərbaycan insanı sağlam və sabit bir cəmiyyətdə yaşasın.